Bugün sizə Azadlıq prospekti ilə 28 may küçəsinin kəsişməsində klassik Stalin akademiklər evi belə də adlanır. İki otaqlı mənzillə danışıram sizə. Burada girən kimi solda zaldır. Yataq otağıdır. Geniş yataq otağıdır. Aboy yani tek vurulmalıdır. Zaldan balkona çıxış var. Mənzil yer çəkəndir. Bu tualet hamamı. Bu isə mətbəxtdir. Mətbəxtdə gördüyünüz avadanlıq hamısı qalır. Burada balaca balkon və həyətə panorama. Gördüyünüz kimi binanın geniş həyəti var. Maşın saxlamaq üçün çox əlverişlidir. Mənzilin ilkin qiyməti 170 min manatdır. Klassik Starinka 5-in 5-i. Bir sözdən şəhərin ta mərkəzidir.